Quba rayonunun Şuduq kəndində 40 şagird yerli modul tipli məktəb binasının açılışı olub. Yeni məktəb binasının açılışında Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev, rayon icra hakimiyyəti aparatı rəsmiləri, Quba rayon təhsil şöbəsinin əməkdaşları, Şuduq kənd tam orta məktəbinin müəllim və şagird kollektivi, eləcə də kənd sakinləri iştirak edib. Tədbir dövlət himninin səsləndirilməsi ilə açıq elan olunub. Modul tipli yeni məktəb binasının açılışının rəsmi hissəsində çıxış edən natiqlər vurğuladılar ki, çətin relyefli dağ kəndlərində məktəb şəraitinin yaxşılaşdırılması təhsil sahəsinə olan dövlət qayğısının nəticəsidir. Çıxışlardan sonra tədbir Uşaq Gənclər İnkişaf Mərkəzinin rəqs qrupunun hazırladığı maraqlı rəqs nümunələri ilə yadda qalan oldu. Məktəbin şagirdlərinin Ali Baş Komandan və müəllim haqqında söylədikləri şeirlər də tədbir iştirakçıları tərəfindən maraqla qarşılandı. Tədbirin sonunda Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev, rayon təhsil şöbəsinin rəsmiləri yeni məktəb binasında yaradılan şəraitlə tanış olublar. Quba rayon icra hakimiyyəti tərəfindən Şuduq tam orta məktəbinin kitabxanasına sinifdən xaric oxu üçün bədii kitablar hədiyə edilib. Harada məktəb açılışı var, mən boş getmirəm. Elimiz doğru dedi ki, yani bunu da okumak istiyorum. Benim evimdə çok zengin bir şartlarım var. Doğru dedi. Hemşe ne kadar boksak da hele ömrümüzün akırına kadar okumalıyız. Məktəbin direktoru Kamil Alxasov bildirdi ki, məktəbin keçmiş binası artıq yararsız hala düşmüşdü və bu da öz növbəsində təhsilin səviyyəsinə mənfi təsir edirdi. Yeni məktəb modul tipli məktəb tikilib, burada hər şərait yaradılıb, istilik sistemi normal vəziyyətdə, sinif otaqları işıqlı, bu da təlimin keyfiyyətinə müsbət təsir göstərəcək. Məktəbdə bu dərs ilində 21 nəfər şagird təhsil alır, bunların təlim tərbiyəsi ilə 14 nəfər müəllim çalışır. Şuduq kənd tam orta məktəbində təhsil alan şagirdlər yeni və isti sinif otaqlarında dərs keçəcəkləri, müəllimlər isə yüksək tədris imkanları olan məktəbdə dərs deyəcəkləri üçün sevincli olduqlarını dilə gətirdilər. Köklü məktəbimizi görürsünüz, şəraiti o qədər də yaxşı deyil. Yəni, artıq polu, patoloku, qapıları, pəncərləri də almış və deyəcəkdir. Bu yeni məktəb bizim üçün lap göydən düşmə oldu. Həmişə ətrafa baxırdı, qonşu kəndlərdə təzə məktəblər açılırdı. Nəhayət bizə bu şadlıq qismət oldu. Bugün biz də yeni məktəbimizin açılışını elədik. Bu bizim üçün bayram oldu. Məktəbin içərisinə baxmışam, çox gözəl şəraiti var. İnanıram ki, bizim üçün çox gözəl olacaq. Əvvəl məktəbimizdə şəraiti yox idi, pollar qırıq idi. Burada məktəbdə isə təzə şərait normaldır. Mən əminəm ki, bu təzə məktəbdə bütün məktəbimizin uğurları daha da böyük artacaq. Burada oxuyan şagirdlər daha çox çalışacaq dərsini oxumağa. Bizim əvvəlki məktəbimiz yaxşı deyildi, şəraiti pis idi. Odun, peçini odundan qızdırırdı, sobanı odundan qızdırırdı. Yəni, pollar qırıq idi, yağış yağanda damızdı. Oxuya bilmirdik, soyuq olurdu. İndiki modul tipi məktəb isə daha yaxşı şəraitlidir. Xatırladaq ki, Şuduq kənd tam orta məktəbi hələ ötən əsrin sonlarında, 1972-ci ildə istifadəyə verilib. Bina inşa edilən zaman məktəb təyinatlı olmasa da, sonradan məktəb binası kimi uyğunlaşdırılaraq istifadəyə verilib. Dəniz səviyyəsindən 950 metr yüksəklikdə yerləşən Şuduq kəndinin şagirdləri hazırda yenicə istifadəyə verilən modul tipli məktəbdə tədrislərini davam etdirəcəklər. Xanım Xatun, Vilayət Əkbər, Akif Şıxkərimli, Yenilik Gündəlik bilgi paylaşımı üçün.